Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 30 iyun 2026-cı. Buyurun, baxın əziz izləyicilər. Maşallah olsun, bozaq qulaq cinsindən olan belə bir yanı balalı malımız satışa çıxıb. Mal sahibi dediyinə görə 20 gündür doğub, altında super qırmızılardan olan dişi balası var. Maşallah olsun, mal sahibi deyir, çox hündür heyvandır. Elə diri çəksin mal sahibi deyir, 500 kiloqrama yaxındır. Süd də həm də çox yağlıdır, zığlıdır. Təzə qrup açmışam. Kim istərsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Buyurun, baxın izləyicilər. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Mal da mal sahibi deyir, çox sakit maldır, fağır maldır. Yəni kim istəsə deyir, gəlsin, saxsın, yoxlasın, fağırlığına, sakitliyinə baxsın, sonra alsın. Qiyməti də çox münasibdir. Mal sahibi 2850 manata deyir. Real alıcı olsa təpki aşağı yeri var. Onu da nəzərə çatdırım. Rayonlara da çatdırılma var. Çatdırılma ödənişlidir.